namükenmiş öl zaman görsənir kiminə yaxşı kiminə yaman görsənir çoxlarıyla sərt meyxana deyirsən hələ bir çoxsuna da sən dərs deyirsən mənlə niyə söz demək istəmirsən üzdə biraz da həyəcan görsənir üzdə biraz da həyəcan görsənir namükənmişən o cavan görsənir kiminə yaxşı kiminə yaman görsənir kiminə yaxşı kiminə yaman görsənir mən öfirdə ədəbli ərkanlıyam sənə də qarşı biraz istiqanlı Bilirsen ben ne için heyecanlıyam. Sana bakıram efi ilan görsen. Oba! Sana bakıram efi ilan görsenim. Şairem meşen o cavan görsenim. Şairem meşen o cavan görsenim. Menden başka hamını anlıyırsan. Harda gördün sen beni danlıyırsan. Efirden kenarda acılıyırsan. İndi efirde mehriban görsənir. İndi efirde mehriban görsənir. Namükənmişən öv cavan görsənir. Kiminə yaxşı, kiminə yaman görsənir. Ay, sənə də söz demək bir arzu dilək olar. Bugün də Allah sənin üçün kömək olar. Mənim sözümə necə mehriban demək olar. Mənim hər sözümdə tikan görsənir. Mənim hər sözümdə tikan görsənir. Karabala hemşen ol cavan görsənir. Karabala hemşen ol cavan görsənir. Bir-biri dostlarını sən soruşursan. Hamısının qulluğunda durursan. Mənə çatanda da ağlaşma qurursan. Bəs mənə xeyrin nə zaman görsənir. Bəs mənə xeyrin nə zaman görsənir. Namükənmişən öv cavan görsənir. Söz axtarıram ki hədəfinə vurum mən. Fikirləşim, yaxşı söz uydurum mən. Sənin qulluğunda nə cür durum mən? Mənim öz cibimdə siçan gözəli. Mənim öz cibimdə siçan gözəli. Namükənmişən öv cavan gözəli. Kimiyyənmişən öv cavan gözəli. Qarabala heç vaxtı belə döyülmür. Sakit durduğu yerdə də döyülmür. Sakit durduğu yerdə də döyülmür. Bu söhbətin axırı yaxşı görünmür. Məncə bunun axırı qan görsənir. Məncə bunun axırı qan görsənir. Namükənmişən öv cavan görsənir. Kiminə yaxşı, kiminə yaman görsənir. Əvvəl gözəl girmişdim bu meydana. Söz utarır artıq keçirsən qana. Görsən nə cür çətin şeydir meyxana. Qırağdan baxanda asan görsənir. Qırağdan baxanda asan görsənir. Qarabala həmşən ol cavan görsənir. Kimlə yaxşı, kimlə yaman görsənir. Ay, sağ ol.